Sabahın xeyir Azərbaycan. Ölkədə və dünyada baş verən ən son xəbərləri sizə dəqiq şəkildə çatdırmaq üçün buradayıq. Studiyada sizinlə Günay Muraddır. İndi isə keçək anonslara. Yaxın gələcəkdə, bəlkə də bir həftə bundan sonra konkret layihələrin müzakirəsinə biz başlayacağıq. Macar şirkətləri Qarabağda tikinti quruculuq işlərində iştirak edə bilər. Prezident İlham Əliyev çağırış etdi. Şəhid Orxan Əsgərovun nəşinin yola salınmasında diqqət çəkən məqam. Yarasa xüsusi təyinatlıları İran hərbçilərinə cənazəni daşımağa imkan vermədi. İsraildən İranın yaratdığı təhlükə ilə bağlı xəbərdarlıq. Benjamin Netanyahu Anthony Blinkenlə Qüdsdəki görüşün detallarını açıqladı. Azərbaycan şəhər salma istiqamətində çox böyük təcrübəsi olan Macaristanla birgə işləməkdə maraqlıdır. Bu barədə Prezident İlham Əliyev bu ölkənin baş naziri Viktor Orban ilə birgə mətbuata bəyanatında bildirib. Dövlət başçısı Macar şirkətlərinin Qarabağ və Zəngəzurda fəaliyyəti ilə bağlı da fikir mübadiləsi aparıldığını açıqlayıb. Bugün eyni zamanda Macar şirkətlərinin azad edilmiş Qarabağ və Zəngəzur torpaqlarında fəaliyyəti ilə bağlı da fikir mübadiləsi aparılmışdır. Və yaxın gələcəkdə, bəlkə də bir həftə bundan sonra konkret layihələrin müzakirəsinə biz başlayacağıq. Biz çox maraqlıyıq ki, şəhər salma istiqamətində, harada ki Macaristanın çox böyük təcrübəsi var, biz birgə işləyək. Çünki 10 min kvadrat kilometrə bərabər olan azad edilmiş torpaqlarda bir daş daş üstə qalmayıb. Bütün binalar, bütün infrastruktur dağıdılıb işğal dövründə və biz əlbəttə ki, yenidən bu bölgələri canlandıracağıq və artıq Qarabağ və Şərqi Zəngəzur yaşıl enerji zonası elan edilib. Prezident İlham Əliyev Macaristanın baş naziri ilə birgə mətbuata bəyanatında Azərbaycanda aşkarlanan yaşıl enerji potensialının önəmindən də danışıb. Dövlət başçısı icra olunan layihələrin bizi Avropaya daha da yaxınlaşdıracağını bildirib. Yaxın keçmişdə aşkarlanan böyük yaşıl enerji potensialı da Azərbaycanın önəmini daha da artırır. Və əlbəttə ki, yaşıl enerji ilə bağlı olan və artıq icra olunan layihələr bizi Avropa üçün daha da yaxın edəcək. Və hörmətli dostum qeyd etdiyi kimi, keçən ay imzalanmış sazişə əsasən Azərbaycan yaşıl enerjisini Avropaya çatdıracaq və bugün bu məsələlər birdən müzakirə edildi. Bir neçə gündən sonra Bakıda keçiriləcək birinci rəhbər komitədə bu layihədə cəmləşən ölkələr Azərbaycan, Gürcüstan, Macaristan və Rumıniya bir araya gələrək gələcək fəaliyyətin konsepsiyası üzərində işləməyə başlayacaqlar və bu çox böyük sərmayə tələb edən layihədir. Burada həm yaşıl enerjinin istehsalı, ötürülməsi, bazarlara çatdırılması, eyni zamanda Qara dənizin dibi ilə kabelin çəkilməsi, bütün bu layihələr böyük maliyyə mənbəyi tələb edir. Eyni zamanda çox ciddi koordinasiyanı tələb edir. Ona görə biz Bakıda fevralın 3-də keçiriləcək toplantıda ilkin addımı atacağıq və beləliklə Avropa qitəsinin enerji təhlükəsizliyi daha dolğun və əhatəli şəkildə təmin ediləcəkdir. Ölkəmizin İrandakı səfirliyinə silahlı hücum zamanı şəhid olan Orxan Əsgərovun nəşinin yola salınması zamanı bir məqam xüsusilə diqqət çəkib. Belə ki, Azərbaycanın Xarici Kəşfiyyat Xidmətinin əməkdaşları cənazəni İran hərbiçilərinin daşınmasına icazə verməyiblər. Onlar tabutu özləri təyyarəyə aparıb. Şəhid Orxan Əsgərovun Tehran Havalimanından ölkəmizə yola salınması zamanı bir məqam xüsusilə diqqət çəkib. Belə ki, Azərbaycanın Xarici Kəşfiyyat Xidmətinin yarasa xüsusi təyinatlıları şəhidimizin daşınması kimi şərəfli missiyanı öz üzərinə götürərək İran hərbçilərinin tabutu təyyarəyə aparmasına icazə verməyiblər.
Qeyd edək ki, səfiri əməkdaşlarının və Orxan Əsgərovun cənazəsinin Azərbaycana təxliyəsinin təşkilinə yarasa xüsusi təyinatları cavabdeh olub. Bugün ekofəalların Xankəndi Laçın yolunda keçirdiyi etiraz aksiyasının 51-ci günüdür. Ötən gecənə baş verir və hazırda ərazidəki ən son xəbərləri əməkdaşımız Orxan Qurbanovla canlı bağlantıda bizə oradakı məlumatları bildirəcək. Salam Orxan, buyur, eşidirik səni. Salam Günay, hər vaxtınız xeyir. Sizi Qarlı Şaxtalı Şuşadan salamlayıram. Bəli, artıq Laçın Xankəndi yolunun Şuşadan keçən hissəsindəki eko aksiyanın 51-ci günündəyik. Bugün olan yenilikləri diqqətinizə çatdırmaq istəyirəm. Təxminən bir neçə dəqiqə bundan əvvəl Beynəlxalq Qızılxaç Komitəsinə məxsus avtomobil karvanı Xankəndidən Üzü Laçın istiqamətinə hərəkət etdi. Qeyd edim ki, bu kolonda 3000-lik biri yük olmaqla ümumilikdə 4 nəqliyyat vasitəsi var idi və aksiya iştirakçıları da həmin nəqliyyat vasitələrinin belə hərəkətinə lazımi şərait yaratdılar. Onu da vurğuluyum ki, həmin minik avtomobillərinin içində biz mülkü sakinləri də müşahidə etdik. Ümumilikdə 7 mülkü sakin var idi Qızılxaç Komitəsinə məxsus bu avtomobil karvanının içində. Aksiyanın gedişi barədə bir qədər məlumat vermək istəyirəm. Qeyd edeyim ki, aksiya keçən ilin dekabrın 12-sində başlayıb və başlamağına səbəb isə Rusiya sülh məramlı qüvvələrinin müvəqqəti nəzarəti altında olan ərazilərimizdə ermənilərin qeyri-qanuni təbii sərvətlərimizi talan və istismar etməsidir. Məhz bundan sonra bizim könüllü gənclərimiz, vətəndaş cəmiyyətinin üzvləri, ekofəallar məhz bu əraziyə, yəni Laçın Xankəndi yolunun Şuşadan keçən hissəsinə gələrək, həmin bu talançılığa, istismara öz etirazlarını bildirirlər və tələb edirlər ki, dərhal bu istismar dayandırılsın və ən böyük tələblərdən biri də odur ki, bizim mütəxəssislərimizin həmin ərazilərə monitorinqlərinin təşkili üçün şərait yaradılsın. Qeyd eləmək istəyirəm ki, dünən gecə saatlarından etibarən qar yağmağa başladı Şuşada və səhər saatlarına qədər fasilələrlə qar yağdı. Lakin bu da əngəl olmadı aksiya iştirakçılarına. Digər günlərdə olduğu kimi dünən gecə boyu da bu yolda yolun hər iki hissəsi həm hazırda bizim olduğumuz Üzü Xankəndi istiqamətinə, eyni zamanda digər tərəfdə Üzü Laçın istiqamətdə dayanaraq öz etirazlarını bildirirlər. Azərbaycan ərazilərində, hansı ki həmin ərazilərdə hazırda Rusiya sülh məramlı qüvvələri yerləşdirilib, həmin ərazilərdəki bütün qanunsuzluqlara, xüsusilə də ekoloji terrora son deyirlər. Bu sahədə çatdıracağımız məlumatlar bunlardan ibarət idi. Günay, məlumatlar yeniləndikcə yenidən sizlə bölüşəcəyik. Buyurun, söz sizdədir. Təşəkkür edirik Orxan, biz isə davam edirik. İsrail Başnaziri Benyamin Netanyahu, ABŞ dövlət katibi Antony Blinkenlə Qüdsdə keçirilən görüşdən sonra bəzi açıqlamalar verib. O, Blinkenlə İranın nüvə silahı əldə etməməsi ilə bağlı da fikir mübadiləsi apardıqlarını açıqlayıb. İran rejiminin nüvə silahı əldə etməməsi ilə bağlı ümumi konsensus var. Ortaq siyasətin işlənib hazırlanması və təhlükənin qarşısının alınması üçün birgə səylər barədə gözəl söhbətimiz oldu. Yenə deyirəm, İsrail əlindən gələn etməlidir ki, İranın nüvə silahı və onların çatdırılma vasitələrini əldə etməsinin qarşısını alsın. Bunu İsrail Başnaziri Benyamin Netanyahu, Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinkenla Yerusəlimdə keçirilən görüşdən sonra bildirib. Dünya bu rejimin öz xalqına qarşı vəhşiliyini gördü, öz sərhədlərindən və yaxın şərqdən kənara necə zorakılıq ixrac etdiyini gördülər deyə Netanyahu qeyd edib. Birləşmiş Krallığın sabiq başnaziri Boris Johnson Putin Qərbə qarşı sənədli filmində Rusiya prezidentindən danışıb. O vaxtı ilə Putinin onu raket zərbəsi ilə hədələdiyini açıqlayıb. Birləşmiş Krallığın sabiq başnaziri Boris Johnson BBC telekanalında yayımlanan Putin Qərbə qarşı sənədli filmində Rusiya prezidentindən danışıb və bildirib ki, Vladimir Putin onu telefon danışığı zamanı raket zərbəsi ilə hədəliyib. Johnson sözlərinə görə buna səbəb Rusiya prezidentinə müharibə ilə bağlı etdiyi xəbərdarlığı və bunun fəlakətlə nəticələnəcəyini xatırlatması olub. Bundan sonra Vladimir Putin, səni incitmək istəmərəm, amma raket zərbəsi indirmək bir dəqiqə çəkir deyə Boris Johnsona cavab verib. Rusiya prezidentinin zarafat etdiyini və sülh danışıqlarından yayındığını deyən sabiq başnazir əlavə edib ki, Vladimir Putinin telefon danışığındakı səmimiyyəti onu təəccübləndirib. Qeyd edək ki, Kremlin sözçüsü Dmitri Peskov Boris Johnsonun iddiasını təkzib edib və bunu yalan adlandırıb.
Bu saata çatdıracaqlarımız bu qədər. Siz isə gördüyünüz və sizi narahat edən bütün məsələlərlə bağlı qaynar xəttimizə müraciət edə bilərsiniz. Daim yenilənən xəbərlərimizi isə Baku TV saytından, Facebook, Instagram səhifələrindən, o cümlədən TikTok, Telegram və YouTube kanallarından izləyə bilərsiniz. Sağ olun, salamat qalın.